Xoş gördük hər kəsi, xoş gördük Orxan Gamesin sadiq izləyiciləri. Sizlərə söz verdiyim kimi PES 2019 May Club başlayır. Və bugün ilk dəfə May Club'a girəcəyik dostlar. Videoda ilk dəfə May Club'a girəcəyik və hər izləyən kəsdən bir gözəl like gözləyirəm. Kanalımıza abunə olub, dəstək olun, keçək. Oyunumuza çox həyəcanlı dəqiqələr olacaq. İlk dəfə May Club'a giririk və canlı güncələmələr, dostlar. Baxın, bu oyunçuların A, B, C, A olanlar bilirsiniz ki, möhtəşəm oynayır, həmin həftə yaxşı oynayırlar. B olanlar normal, C olanlar isə bura ümumiyyətlə çıxmırlar. Yəni, baxın, Neymar və Hazard bu həftə həqiqətən də möhtəşəm oyun göstəriblər. Ona görə onlar A-dır, dostlar. Yəni, A olanda, oyunda da, həmin oyunda da o təsirini göstərir, dostlar. Və My Club açıldı, dostlar. İlk dəfə açıram, dostlar. Sizlərlə bir yerdə, baxın, ilk dəfə də girirəm. My Club sizin hayallarınızda, yəni arzularınızda olan bir klubu yaratmağa sizə şərait yaradır. Dünyanın dörd tərəfində deyir. Bəli, çox gözəl deyir. Təşəkkür edirəm deməyinə görə və Avropa. Bəli, əlbəttə ki, biz Azərbaycanlıyıq. Yəni, bölgə olaraq Azərbaycanı seçirik. Əlbəttə ki, bura nə yazacaq? Bura Orxan Games yazacaq və keçəcəyik dostlar. Sonra isə komandamızı, qeyd etdiyim kimi dostlar, Qarabağın geyimini yarada bilmədim. Çünki ən azından vaxt aparacaq idi, amma irəliyən günlərdə yaradacam, yalnız gerbi yarada bilmişəm. Gerbi də səhv edirəmsə burada, hara atmışdım gerbi mən, hansı komandaya düzdür. Biraz artıq çətinləşdiriblər artıq oyuncuları, komandaları yaratmaq, heç də əvvəlki kimi asan deyil dostlar. Bəli, burada da səhv edirəmsə, bəli, Qarabağın gerbi burada olmalıdır. Görək, elə biz onu qoya bilirikmi bura? Bəli, Qarabağ Orxan, baxın, gördüyünüz kimi Orxan Qarabağ. Bunu yaratmışdım ki, Orxan da yazmışdım ki, bilim dostlar və şimdi takımımız için bir menecer seçin. Bəli, menecer Sabahattin var. Bəli, burada çox maraqlıdır dostlar. Çox maraqlıdır. Hansını seçim? Yəni, mən həmişə 4-3-3 oynamışam dostlar, çünki biz həmişə 4-3-3 meyilli olmuşuq. Və yenə də 4-3-3 oynayacaq dostlar. Yenə 4-3-3 oynayacaq və indi isə çox maraqlı dostlar. 5 oyunluq var. Baxın, bizə hədiyə verir dostlar. Yəni, oynadmağa ən azından, baxın, 6 oyunluq Modriçi verir, Ramosu verir, Debrunu verir, Griezmanı. Yusifə görə Griezmanı götürəcəm dostlar. Çünki Yusif, bax, bu oyunçunu sevir və Griezmanı 5 oyunluq komandamıza gətirdik. Bu sadəcə bir bonusdur dostlar. Yəni, May Club'a yeni gəlmişik və bonus verir bizə qara toplardan və bizim komandamız dandik, bərbat, ölüb yerdə qalan komandamız da bax budur. 49 da var hətta bizə. Gördüyünüz kimi, bu komandayla biz bu komandanı gücləndirəcəyik sizlərlə bir yerdə dostlar. Sizlərlə bir yerdə möhtəşəm bir komanda yığacaq. Ümidvaram və davam etməliyəm. Görək, sarı topdan nə çıxacaq? Sarı top. Bizə möhtəşəm bir sarı top istəyirəm. Möhtəşəm sarı top. Orxan Games-ə möhtəşəm sarı top istəyirəm. Baxın, möhtəşəm İtaliyada səhv eləmsə, İtaliyalı De Rossi-ni gözləyirəm. De Rossi də gələ bilər. Sarı topdan kim çıxdı axı? Kimdi axı bu? Kimdi axı bu? Kimdi bu? Kimdi? Kimdi bu? Bəli, Pif qaldı. Jonas! Bəli, düzdür. Möhtəşəm bir oyuncu deyil, amma oynatmaq olar. Bəli, Qarabağın geyimini görürsünüz. Gerbi görürsünüz dostlar. Baxın, o gerb bizim hər şeyimizdir dostlar. Bəli, klub qurulur dostlar və ilk birinci günümüzdir və bizə bonus verir Konami. Təşəkkür edir Konami. Və bizə 5000 GP-miz var və bizə gələn qutular. 8 dənə hədiyə gəlib dostlar. 8 dənə. Bugün möhtəşəm olacaq. Baxın, 3 dənə sözləşmə bileti gəlib. 3 dənə sözləşmə bileti. Və özəl təmsil standart edisyon gəlib dostlar. Gördüyünüz kimi. Baxın, bunu da götürdüm. Və özəl təmsilçi birinci səviyyədən gəlib. Cristiano Ronaldo zat da var orada dostlar. Və May Club parası 1000 para verib dostlar. Başına dəysin, həqiqətən də bərbat. Və Romario sözləşmə bileti 10 günlük, 10 maçlıq yanı. Və Romarionu göstərəcəklər bizə əlbəttə ki. Romario qara topdadır dostlar. Sadəcə bizim olmayacaq, sadəcə bizə 10 günlük verəcək. Təşəkkür edirik Konami. 91-dir, bəli, bəli, möhtəşəmdir. Romario, bəli, göstərir. Bu, həqiqətən də belə eləyib, belə eləməyi həqiqətən də möhtəşəmdir. Və bu arada, dostlar, video like etməyi unutmayın. Və Fabio Contrano bizə hədiyə verir Konami. Bunların hamısını nəyə görə verir? Çünki biz vaxtından qabaq sifariş etmişdik və ona görə bizə bax bu hədiyələri verir. Qara topdan Fabio Contrano gələcək. #8 verdi, dostlar, baxın.
Qara topdan 88 verdi. Yəni bu həqiqətən vermir hər komandaya. Və burada gördüyünüz kimi hashtag David Beckham də verir dostlar. Yəni bizim komandamız artıq yığıldı. Bizim komandamız artıq yığılıb. Bu nədir? Biz artıq rəqiblərimizi dəf edəcəyik. Bəli, David Beckham, qoca David Beckham gəldi və görək bunları keçirəm dostlar və özəl təmsilçi də verəcək bizə. Bunları indi açacağıq. Biz bunları bu videoda açacağıq dostlar. Sadəcə sizdən möhtəşəm like istəyirəm. Möhtəşəm like istəyirəm və keçək. Biz nə edəcəyik? Biz keçəcəyik oyunçularımızı açacağıq dostlar. İndi burada hardan açacağıq onu elə bilmirik. Takımın yönət var, my klub üyələri, nəysə, təmsilçilər. Bəli, təmsilçilərə giririk. Bəli, çox gözəl. Baxın, ən iyi təmsilçi var, özəl təmsilçi var və koleksiyonu, kutusu koleksiyonu. Bəli, bura girəcəyik. Çünki bizim qalan oyunçular 400 kutu bilgiləri çox maraqlıdır və bizə bu... Bu nədir? Başa düşmədim. Görək görək dostlar, görək göz atın. Koşullara göz ataq. Bəli. Koşullarımız bulardı dostlar. Gördüyünüz kimi 23 dənə qara top var, 12 dənə sarı top var, 300 dənə də ki bu var dostlar. Və görək oyunçular var burada. Ronaldo var, De Bruyne var, Harry Kane var və var. Və bu o deməkdir ki, dostlar, ilk videoda dostlar. Olar ki dostlar, buradan qeyd etmək istəyirəm ki, bu pulladır deyəsən. Bu pulladır dostlar. Bu bizə lazım deyil. Özəl ən iyi təmsilçi. Burada bəli, forward özəl təmsilçilər. Bəli, bunlar bizə pay gələnlərdir. Biz payları açacağıq dostlar. Pulumuza dəyir, əl vurmayacağıq. Premium agent ən zəifdən başlamaq istəyirəm dostlar. Ən zəif hansıdır? Ən zəif bax budur. Bizə hədiyyələr gəlib 4 cür hədiyyə 100% qara top. 100% kimlər var? Baxaq dostlar, 100% qara top, baxın. Bunu Konami heç kimə etmir, həqiqətən də. Təşəkkür edirəm Konami, həqiqətən də. Təşəkkür edirəm ki, bunu bizə verirsən. Və baxın, 100% qara top və nə bilim, Firmino, bunlar çıxmasın. Bir dənə Messi və ya Cristiano Ronaldo çıxsın, nə olar? Bu video möhtəşəm olsun dostlar, nə olar ki? Həqiqətən də, yəni... Hər şey gözəl ola bilər dostlar, hər şey gözəl ola bilər və səbirsizliklə gözləyirəm dostlar və görək kim çıxacaq, dostlar, qara topdan Firmino oxşayır axı bu, amma o qədər oyuncudan niyə görə Firmino çıxdı axı, amma evi yox. Bu da yaxşıdır dostlar. Firmino'dan da yaxşı oyuncular ola bilərdi amma Qarabağa bu da yaraşar. Bu da yaraşar dostlar. Nadir Siya Firmino'nu qara topdan çıxartdıq. Əhsən bizə və indi isə bizim 3 dənəmiz qalıb dostlar. Və bunlar pulsuzdur hamısı. Bəli. Burada 3 dəfə biz 100-100 verib bonus aça bilərik dostlar. Bu da gözəl bir. Bunu da açacaq. Bu günlər möhtəşəm olacaq hamısı. Və Premium Agent. Bəli, Premium Agent açırıq dostlar. Və görək, şans azdır dostlar burada. Şans azdır dostlar. Gördüyünüz kimi, çox az şans verir. Cristiano Ronaldo, David De Gea, nə bilim, dünyada ən gözəl oyunçular hamısı buradadır, amma şans az verir dostlar. Amma hər şey ola bilər. Bizim kanalda hər şey ola bilər dostlar. Sizlər üçün, Orxan Games ailəsi üçün bu günləri möhtəşəm top açmaq istəyirik. Möhtəşəm ax top çıxdı səhvənəmsə. Səhvənəmsə ax top çıxdı. Ax çıxdı dostlar. Bəli. Eybi yox, bəxtimiz gətirmədi. Bu kimdir axı? Bu kimdir? Susaeta. Susaeta gəldi dostlar. Və bu da komandamıza gümüşdür dostlar. Və burada bizə bununla bir yerdə 3 dənə oyuncu da verir. Susaeta, Richard Rolson, Castellos, bilmirəm daha. Yəni verir də dostlar. Verir, yaxşıdır, pis deyil. Və özəl təmsilcə artıq 2 dənə qalıb. Və indi isə bunu açırıq dostlar. Burada nə verir? Yenə də dostlar, 2.9% verir. Kimlər çıxa bilər? Baxın, elə də güclü oyuncular, yəni, bunların çıxma ehtimalı çox azdır, yəni 2%-dir dostlar və şansımızı dənəyək. Bəlkə çıxa dostlar, bəlkə çıxa, hər şey ola bilər. Bu kanalda hər şey ola bilər dostlar. Bu kanalda hər şey ola bilər. Amma ağ top çıxdı. Ağ top. Bu ağ gələndə dostlar artıq bilirik ki, ağdır, yəni... Bu, biraz həyəcan yaşadmır. Əvvəllər, yox, sarı topdur dostlar, çox maraqlı. Sarı top çıxdı, bu da əladır. Bu da əladır, Monakoda oynayır. Jozovic,
Jozovic, bəli, möhtəşəmdir bu da. 72 dərəcəsi, amma komandamıza güc qatacaq, bəli. Çox gözəl, çox qəşəng. Bəli, keçək indi. Çox maraqlıdır bizə. 6 gün qalıb əslində buna, yəni bunu indi də aça bilərik. Bu videoda açacağam dostlar. Bu videoda 3 dənə bundan açacağam dostlar. Şansımızı dənəyəcəyik. Bu videoda patlayış ola bilər. 60% hədəf verir. 60% kimlər çıxa bilər? Yəni hədəf listəsi. Məsələn, burada hədəfim nədir mənim? Məsələn, Neymar hədəfləyərəm. Amma mən hədəfləyə bilmirəm, çünki onu ancaq onlar hədəfləyə bilər. Bəli. My Club 100 parası ilə verib açırıq dostlar. Açırıq. Bu gün möhtəşəm oyunçular görmək istəyirik. Amma dostlar, yox. Yenə də ağ top ya da sarı top çıxdı dostlar. Ağ gəldisə artıq. Qara top! Vurdu! Qara top! Kimdir bu? Səssizlikdir dostlar, həqiqətən. Bernardoni nəyirəm, o qədər oyunçular var idi. Mənə Bernardoni lazımdı. Amma evi yox, qara top çıxartdıq. Dostlar, baxın. Həqiqətən də əhsən bizə ki, bir yana da qara çıxartdıq. Amma hələ 2 dənə şansımız var. Pulumuz da var, 900. Və bu kampaniyaları istifadə etməliyik. Çünki bizə bonus olaraq bunları Konami verib. Və əvvəlcədən əlbəttə ki, sifariş verib aldığımıza görə bunlar bizim üçün hədiyələrdir. Və görək. Qara top! Kim daxı bu? Neymar, sən ol! Neymar oxşayır! Mbappidir! Niyə görə Mbappi daxı bu? Nadir daxı bu! Niyə görə Mbappi gəldi axı? Neymar gəliydi, nə olardı ki? Amma Mbappi də pis deyil. Bəli, həqiqətən tərlədim artıq. Bərbad vəziyyətdəyəm. Həqiqətən də artıq axırıncıdır dostlar. Və bir dənə qara. Dostlar, nə açıram qara gəlir. Bu nədir? Gözüm dəyməsin. Bu yəfə də qara gəlsin. Xahiş edirəm. Kim o tərəfdən gələcək? Hardan gələcək? Fransadan gələcək. Neymar hədəfləmişəm. Yox, sarı top gəldi. Eybi yox, sarı top da pis deyil. Kimdir bu? Fransiolo. Bəli, Fransiolo gəldi dostlar və çox maraqlıdır bu da. Və ən azından yaxşı oyunçular komandamıza qatdıq. Mən də bilmirəm ki, bu qaralar nədir? Yəni, bu qara kartları göstərir bizə. Bunlar nadirlərdir, səhv edirəmsə və bəlkə də yox, bəlkə də nadirdirlər. Bəli, baxın, gördüyünüz kimi artıq bunlara pulumuz yoxdur. Bunlara biz indi gələn səfərlərdə, inşallah videolarda açacaq. Dostlar, görürsünüz, həqiqətən də, yəni bu şokdur, həqiqətən də. Yəni, inana bilmirəm ki, Ronaldo! PES-də Ronaldo-nu çıxartdım dostlar, həqiqətən də, yəni çox, həqiqətən də bu sevinci bilmirəm, necə izah edeyim. Ronaldo-nu bütün dünya bilirsiniz ki, bu oyuncunu çıxartmağa çalışır. Amma biz bir dəfənə çıxartdım dostlar. 19-da dostlar. PES-19-da Ronaldo-nu çıxartdım. Həqiqətən də, yəni buna özüm də inana bilmirəm. Möhtəşəm də həqiqətən, gözəl oyunçular çıxartmışıq. Mbappi-ni çıxartmışıq, inşallah yaxında gələcək. Bu Ronaldo-nu sadəcə video çərçivəsindən qıraq açdım və çıxdı həqiqətən də, yəni sevincdən inana bilmirəm. Ronaldo var. Komandamızda Ronaldo var. Yəni buna inanmaq mümkünsüzdür dostlar, həqiqətən də. Hüseyn açdı, zəif çıxdı. Yusif açdı, zəif çıxdı. Elə-belə açırdıq və mən açdım, Ronaldo gəldi və inana bilmirəm ki, həqiqətən də Ronaldo artıq Orxan Games komandasındadır. Möhtəşəmdir. Koleksiyon qutuları var burada. Bunlar nədir dostlar və artıq 250-yə oldu və mənə o lazım deyil. Bu videoya yaxşı like gələrsə dostlar, 500 like gələrsə sizlərə artıq ikinci bölümlə sizin qarşınızda olacaq və onlayn oyun oynayacaq dostlar. Onlayn oynayacaq və rəqibimizi bərbad vəziyyətə qoyacaq. Özünüzdən müğayət olun dostlar. Allah amanında möhtəşəm like-ınızı gözləyirəm dostlar. Bax bu videoya. Həqiqətən yəni çox maraqlıdır ki, artıq birinci bölümdə biz komandanı yığdıq demək olar ki. Və möhtəşəmdir həqiqətən də. Özünüzdən müğayət olun. Allah amanında görüşərik.